Elbette ki indi bir sahnecik gelecek bu şehirdenin. Her gün televizyon ekranlarında bir program seherler sizinle görüşe gelir. Hansı programdı? Hanım program başlayan kimi? Hadi değil. Kimdi o sizce? Karşılayın Aygün Kazımova ve Hayrullah programı. Ne büyüysen deli divanem, aşıkların en birine ne bir tanem. Bundan sonra, haydi lili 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 haydi lili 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 ya haydi lili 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 ya haydi lili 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 ya yüzüm güldü sayende içim huzurla dolu kaderimde yazan aşk sonunda beni buldu hoş geldin ya yüreğime boş verme Tarafımız ben tüm. İdi ben bir, iki, üç diyen kimi? Sizdim elsiz ki Aygün. Yatta kaldı. Benim elsizlerim. Çünkü ben şampanyalı Aygün'üm. Üç, dört. Can, can, can. Benim canlarım, hoş gelmişsiniz. Bugün de çok maraklı mevzular olacak. Hayrullah verilişinde. Bugün de benim çok maraklı, istedatlı, savadlı, tecrübeli, popüler konuklarım olacak. Öyle bu sebepten Elariz olmayacak. ve konağımı ben buraya davet etmek istedim ilk konağımı. Hamızın sevimlisi. Şampilena seviyesi olan çok popüler benim dostum biz sessiz birbirimizin evine gelip gelirik neydi onun adı? Kemal Emin Kenan Aygün nece? Kenan Kenan bir güzel de sende Kenan Emin geri kim sevirse idmanı bir iki üç dört Polat'tan olacağını bir iki üç dört. Selam Aygün Hanım. Şampiyon kuat, şampiyon dura kemer. Emem. Selam Aygün Hanım. Sağ olun. Siz necesiniz? Sen necesin? Çok sağ olun, yakışıyorum. Bes ben neceyim? Onun namı gibiyiz. Elbette namı gibiyiz. Sen bilmeyeceksin ki. Necez. Sağ ol. Kenan emim. Sen bilirsen ki her bir konak bir mahnı ifa eylemelidir. Yok Aygün Hanım. Ben büyünleri mahnı ifa eylemeyeceğim. Ders dinleyeceksin. İcazı verseniz ben büyün bedaheten öz şiirlerimden diyorum. Bedaheten? Böyle. Kimin şiirlerini diyeceksen? Veda eden adamı şehirden değil de. He, yakışır. Dinle. Çarşamba akşamı. Kulak başında.
Yok olamaz. Gözüm ala göz bir hanıma düştü. Adını sordum, dinmedi. Sındı Golgan adım, yanıma düştü. Çok güzel şey. Bize de. Bunu diyesen Aşık Alesker. Yok. Benden uğrayıp o şehir. Bir de. Şehir devam edilir. Yürü. Bu kadar sinene dövme İstanbul. Qaytardı yarımı məhəbbət mənə. Bir daha özünü öymə İstanbul. Tanrıdan bir qismətdir bu qismət mənə. Ah İstanbul. Nə gözəl şehirdir. Bir dəqiqə qutarmayı belə şehir. Oh İstanbul. Ay İstanbul. Vay İstanbul. Fikir verin qafiyə hamısı İstanbul. Bul, bul. Ay dədə vay İstanbul. Ay ana ürəyim yatdı İstanbul. Vay dədə vay İstanbul. Ay İstanbul. Ay İstanbul. İstanbul olanı hiç görmedin böyle keder. Saxla, saxla. Neyiniz Kenan? Mən belə səbir gətirirəm Aygün xanım. Kenan. Şampliyana şampliko. Aygün xanım. Bir dəqiqə, mənim sualım var. Sən mənim verişimdə mənim sözümü niyə gətirsən? Buyurun. Kenan. Kenanı İstanbul'a nə apardı? Ooo. Kenanı İstanbul'a nə aparacaq təyyarə? Litit samolyot, prəmoy valada. Litit salani samolyot, alibala. Pərviz. Əbrəs səviyyəli verilişdir. Burada bombalı-bombalı şeylər danışmaq olmaz. Burada yaxşı mahnılar oxumazsan. Eşdin, razvarotdan sağa bir şapala qoyaram, yerində qalarsın. Kənan! Çaşma. İcazə verin Aygün xanım sizi xalq artistlərini almaq münasibətində. Oh, oh, buyurun. Çox sağ ol, Kənan. Nuş olsun, hamınıza nuş olsun, ey. Xoş olsun, əhvalımız xoş olsun, ey. Kənan, ey, bu nə idi elədi? O cüt səbir gətirdim mən. Tamam, çalış. Xəstələn. Kənan elədi. Neçə çəkilirsən o? Nə idi o? Qurtlar. Çakallar varisi idi. Ha, qurtlar varisi. Qurtlar varisi idi. Bir çəkiliş günü 10 min dollar. Niyə belə ucuz? Ucuz niyə olur? Onlar hələ 15 min istəyirdilər məndən bir çəkiliş günü. Haa. Mən deyirəm. Kənan, bir sual verim sənə. Kənan tripaş, yoxsa tripaş Kənandır? Yox, bax, bir dəqiqə onu saxlayayım. Vallahi bu oğlan da çatmış. Bax, mən belə şeylər bacardım, amma mən bunu efirdə heç vaxt eləmiyorum. Ona görə də mən tripaş deyiləm. Hə, laf yaxşı, laf yaxşı. İndi dur buradan şapeli dur. Çox sağ ol, Kənan. Gəl, gələk Golgana, dur gələk futbola, nefçi vursun qola, gol, gol, gol. Heç alqışlamırsınız, ha? Çıxıb gedim. Ən baxımlı kanalda Xeyrulla demişim. Davam eləyir. Mən indi sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm. Bildiyiniz kimi, Xeyrulla Deyilişinin sponsoru Qaz 21. Qaz 21. 21-ci hiss. Bu tüsü deyil, ha. Bu hissdir, hiss. Tüklər demişkən, bolu-boluna kullanın bu hissdən. Hamınıza məsləhət görürəm, kiçikdən tutmuş böyüyə kimi. Mən istəyərdim ansambl sizə təqdim edeyim. Beləliklə, Şamplen ansamblı, ansamblın dəli rəhbəri Ponçik, çıp, çıp, Eldar. Gözəl səsi ilə mənimlə bu verilişdə olan Pərviz Abdullayev. Alqışlayaq Şamplena qrupunu və mən növbəti ona bura dəvət eləmək istəyirəm. O, çox ahır, çox səviyyəli. Çox axıllı, həm də aparıcıdır. El işində, vel işində qonaqlara tırka verən Elçin Əlibəyli. Gəl oynasın əcərəmi, dur oynasın əcərəmi, gəl oynasın əcərəmi.
Salam, hər vaxtınız xeyir olsun. Mənim səviyyəm var. Mən ağır adamam. Bağışla, bu görünür. Bu görünür ki, sən ağır adamsan. Mən istəyirdim ki, öyrənim, Elçin səviyyəli. Hansı mahnılara qulaq asın? Yalnız klasik musiqini dinləyirəm. Mən yalnız klasik, məsələn, İbrahim Borçalı. Dolağına gülüş qonu baydı. Yanağına gülüş qonu baydı. Sonra səviyyəlidir. Sonra mən dinləyirəm, məsələn, Tin uşaqları, Sədrəddin. O sənin qara gözlərin. Sərin olsun, sərin olsun. Sonra ən klasik müğənni, populyar müğənni Manaf. Ulduz samaysa, ray canı yanmış. Çiçəkli baysa, ray canı yanmış. Bunlar hamısı bizim klassiklərdir. Ölümə sənətkarlarımızdır. Necə də sizdə səviyyə aşıb daşır. Elçin, çin, çin. Elçin. Bilirsən ki, mənim qonaqlarım hər gələndə bir mahnı oxuyurlar. Sən bugün nə oxuyacaqsan? Mənim öz repertuarımdan. Maestro. Zəhmət olmasa, 142-ci daroşka. Van, sun, sim, fa! Kodovani yakta buyu, çöneneye glaza. Asli bili minya glaski, çöneneye glaza. Çöneneye glaza. Vzpominaju, umiraju, çöneneye glaza. Ya toliko tibi mečtaju, çöneneye glaza. Samye prekrasnye, çöneneye glaza. Çöneneye glaza, çöneneye glaza. Güzel mahnıydı. Çok seviyeli, çok hala bir mahnıydı Elçin için. Çok sağ ol. Elçin, ama ben bir bu mahnıda bir şey başa düşmedim. Mahnının evvelinde One Tune Symphony dedi. O ne demekti? Görürsünüz siz İngiliz dilinden aksayırsınız. Ben? Bəli. Mahnının evvelinde ben zalı kızıştırmak için İngiliz dilinde 4'e kadar saydım. One Tune Symphony. One Tune Symphony. Bəli. Van Sun Simfo. Happy birthday. Bu ingilis dilində. Happy birthday, happy birthday. Kimin ad günüdür? Ad günü deyil, ingilis dilində konyeşna deməkdir, əlbəttə. Ah! Bəli. Sən onda ingilis dilində baxırsan da bütün filmlərə, hə? Bütün filmlərə tərcüməsiz və sonuncu baxdığım film olub Philadelphia. Philadelphia. Philadelphia yox, həşin bir Philadelphia. Fillər və delfinlər haqqında bəhs edən film. Əla, əla. Elçin, əgər sən belə yaxşı ingilis dilini bilirsənsə, onda rus dilini də bilirsən də. Yaxşı, onda bəs Elçin Çinçin. Xahiş edirəm, mənə müəllim deyə müraciət edin. Müəllim deyəndə mən burada ifadə yığ olurum mənə. Yaxşı, Elçin müəllim. Bəli. Rus dilində müəllim sözünə nə deyirlər? Trener. Elçin trener. Bəli. Yaxşı, bax, baba rus dilində dedushkadır. Bəs nənə? Nənə ştoşdu. Ştoşdu. Nənə nədir rus dilində? Nənə ştoşdu. Nənəm, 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 ay mənim baba, nənəm, nənəm. Əla, bugünkü qonağım el işində və el işində qonaqlara tırka verən Elçin Həlibəyli. Sağ ol, Elçin. Nasıl əzərəm, Bir daha sponsordan danışmaq istəyirəm. Bildiyiniz kimi, Xeyrolla verilişinin sponsoru Qaz 21. Qaz 21, 21-ci his. Bu tüstüz ad deyil, bu hissdir. Növbəti qonağı mən burada dəvət eləmək istəyirəm. Mənim canım, ciyərim. Çox belə ona simpatiyam var. O nə şampleyənad, nə şamplikodu. Nə şampliduradır? O, aşıq əhli mandısın alqışlarla mən onu bura dəvət edirəm. Alqış! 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 Nə yaxşı gəldiniz, Əhliman müəllim. Əhliman müəllim, bir sual verim sizə. Bax, ingilislər sizə yəqin ki, Əhliman deyirlər, ha? Bəli, ingilislər kişiyə əhliman deyirlər, arvada əhli woman deyirlər. Bir sual da verim.
Navastro kadar da başlıyoruz. Etem boy pastırsın. Buyurun. Salam diyeyim cema. Buyurun, buyurun. Hayatta cürbecür adamlar olur. Sağ ol. Adam var, illerle aktarmaz seni. Tesadüf gelende tuş salam verer. Kimi salamlayar salam vereni. Kimi kolun açıp kucaklar seni. Kimi pirvet değer görüştü yani. Ele bil adama urus salam verir. Kimi hay baby diyecek sana. Kimi salut kroşka söyleyecek yine. Kimi salam verende terpenmir çene. Ele bil adama lom salam verir. Polise her zaman salam verin siz. Vakt gelir, şad olar ürekleriniz. Harda görüşseniz, harda görseniz, aşık ehliman size saz salam verer. Her vaktiniz hayır olsun, şantilitido. Bak, sağ ol ehliman. Dilaş deli salım şirman elimde. Dilaş deli salım şirman elimde. Gel gidek kazana bir salam verek. Ben sizi bir öpüm. Allah. Ehliman müəllim. Bəli. Bugün nədən danışaq? Nədən istəyirsiniz? Bax. Məndən istəyirsiniz danışaq. Məndən qabaqki qonağın klassikadan danışdı. İndi istəyirsən gəl biz də modernindən danışaq. İstəyirsən belə barokkodan, rokokodan, impressionizmdən danışaq. Nədən istəyirsən danışaq? Ehliman müəllim. Bəli. Bunlar hamısı çox gözəldir. Bəli. Amma sizdən xahiş edirəm ki, bax bu sözləri heç vaxt, heç bir efirdə işlətməyəsiniz. Niyə? Çünki bu ağlı sözləri heç kimə gərək deyil. Ondan sonra toydan danışaq. Toy, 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 toydu bugün. Bizim evdə toydu bugün. Gəlmə deyək, oynayaq gülək. Toydan. Nə danışasan ki, bu şov biznesdəki müğənnilərin hamısını sımısı ilə seçirlər. Nədən danışaq? Haa, müğənnilər. Gəlin, rəqsdən danışaq. Orada da helədir kızım. SMS-dir orada da, hə. Belə geçsə, ümumiyyətlə, ərə gedib evlənmək də SMS-lə olacaq. Deyəcəklər ki, kim bizim kıza çoxlu sımısı göndərdi, o da gəlsin alsın. Birazdan dünyaya uşaq gətirmək də SMS-lə olacaq, Əhliman müəllim. Yox, o Bluetooth-lə olacaq. Yox. SMS-lə, bax. O nə təhər olur. Bax. Canın yanmaz. Bax, ərlə arvadı tutduracaqlar. Kimə az SMS gəldi, o da doğacaq. Belə bir şey olsa, mən gələk telefonu sındırım kimliyim. Əhliman müəllim. Bəli. Gəlin müasirlikdən danışaq. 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 Bir elə verilişə gələndə gəzə-gəzə Tarqovudan keçdim, gəldim. Bir dükana girdim. Nə olar indi aşıq olanda? Mən də ara bir cins zat geyindim. Bir şalvara baxdım. Maraqlandım, qiymətini soruşdum. Dedilər, 800 yeni Azərbaycan manat. Ha, yəqin bu. Gənə şalvar olsaydı, deyərdim, hə. Aha. Elə bil onu qavaq kimsə geyinib. Öz də keçmiş yəsini zilə qoşub asfaltın üstündə sürüyüblər. Şalvar cırıqdır. Öz də soruşdum, qoyuyorum, dedi ki, nadobrenli şalvar. Nətə? Nadobrenli. Yo, əhliman bu, burdan ət çıxardan şalvardan. Nabiodrunlu. Hə, nə bilim, məndə yoxdur ondan. Məndə qarınlınlı. Onu topikdən giyinirlər. Kimdən giyinirlər? Kimdə yox, nə ilə giyinirlər? Topik nə? Əliman müəllim. Gəli. Bir az da mənim nasıl deyinimi qaldırmaq üçün bir mahnı istəyirəm sizdən. Mənim gözüm üstə, mən hazır. Ver gəlsin. Çiçeği rengi var yanağında Kızıl gülün ətri yal buxağında Saz havası gəzir bal dodağında
saz havası gəzir bal dodağında Dəniz meşə üstü qarlı dağların Nə gözəldir adı Azərbaycanın Nə gözəldir gözü Azərbaycanın Nə gözəldir sözü Azərbaycanın Nə gözəldir özü Azərbaycanın Nə Alqış, alqış, Pəhlivan müəllim Çox sağ olun Sağ ol. Öpürəm sizi. Dil aç telli sazım Şirvan elimdə. Dil aç telli sazım Şirvan elimdə. Gəl gedək Qazağa bir salam verək. Dur gedək Qazağa bir salam verək. Qonağım gəlir əzizlərim. Növbəti qonağım çox populyar. Çox gənc, amma çox istedadlı. Bəstəkar, müğənni, mənim, canım, ciyərim, rəhim. Rəhimli Belə zülüm olmaz, belə dərd olmaz Oturdu deyimdə, yaram sağılmaz Bir yaxşılıq edin, dünyada olmaz Dərdimi yox, siz deyin qızlar Canım Salam Aygün xanım, necəsiniz? Çox sağ olun Siz bugün necə gözəlsiniz Aygün? Doğrudan Siz şampulenasınız Aygün xanım, şampulena Canım mənim Keyfiniz əhvalınız Əla Gedirəm, proqramınız çox gözəldir Öpürəm Çox səviyyəli qonaqlar Və belə də olmalıdır da Qızınız necədir? Yaxşıdır Namik necədir? Yaxşıdır, biraz soyuqlanmışdı Aha Sən banka qurdun belinə Hə Qaçdın belin işə Bankalar? Bankalar hələ də qalır belində Ay, indi yadıma düşdü. Uzun şükürlə bankiyədir, dostlarım. Ay, indi yadıma düşdü. Rəhim, canım, sualım var mənə. Yox, mənim sənə sualım olacaq. Bəlkə bir sözüm var. Ən gözəl baxımlı kanalda sizin proqram. Yox, nəsə var ürəyimdə. Əlbəttə ki, var. Mən bilirsiniz, nə demək istəyirəm, Aygün xanım. Mən, bəlkə yeri deyil, deməyim. Dünən, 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 dünən. Qaçdı, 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 qaçdı. Yaxılmışdım, ha. Dünən. Mən bir ildir bunu gizlətirəm, yəni gizlətmirəm, içimdə saxlayıram. Hə, dinə. Bəlkə yeri deyil, dinə, başqa. Dinə, dinə. Xahiş edirəm, bax, pozada durmuşam. Aygün xanım, mən də sizi xalq artisti adı almaq nasibətini ürəkdən təbrik edirəm. Oha! Və əlbəttə ki, əlbəttə ki, genç olsun, bağışlayın və təbii ki, təzə bir mahnı ilə gəlmişəm sizin görəm. Öpürəm, rəhim, rəhimini! Sevgi Yaşadır adlı mahnı, Aygün xanım. Öpürəm! Əzizlərim, Xeyr o!